Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Aliyev'a Bakı Gemi Qayırma Ropax tipli akademik zərfə Əliyeva Gəmi Bərəsinin suya salınması ve eyni təyinatlı Azerbaycan Gemi Bərəsinin istismara verilməsi mərasimlərində iştirak ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Aliyev'a əvvəlcə akademik zərfə Əliyeva Gəmi Bərəsinin suya salınması mərasimində iştirak etti. Məlumat verildi ki, Ropax tipli Akademik Zərifə Əliyeva gəmi bələsi Azərbaycan Xəzər dənizi gəmiçiliyi qapalı səlimlər cəmiyyətinin sifarişi ilə Bakı gəmi qayırma zavodunda inşa olunub. Prezident İlham Əliyev Akademik Zərifə Əliyeva gəmi bərasının suya salınmasını bildirən düyməni bastı. Birinci xanım Mehrəbə Əliyeva gəminin suya salınmasını bildirən rəmzi lenti kəsdirdi. Sonra prezident İlham Əliyev və birinci xanım Mehrvan Əliyeva Ropax tipli Azərbaycan gəmi bərasının istismara verilməsi mərasimində iştirak etdi. Dövlət başçısına və birinci xanıma Azərbaycan gəmi bərası barədə məlumat verildi. Bildirildi ki, nadirliyi ilə seçilən bu layihə çərçivəsində ilk dəfə Xəzərdə yeni Ropax tipli gəmi bəraları istismara veriləcək. Prezident İlham Əliyev gəmi bəranın istismara verilməsini bildirən düyməni bastı. Həmçinin Bakıda Suraxanı Tanker Muzeyinin açılışı olub. Dünyada ilk dəfə yaradılan bu muzeyin açılışında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehrəbən Əliyeva iştirak edib. Muzeyin qismində Suraxanı tankerinin seçilməsi də təsadüfi deyil. Bu gəmi öz dövrü üçün ən iri və müasir tankerlərdən biri olub. Muzeyin zallarında ən müasir texnoloji həllər tətbiq olunub. Məsələn, oyun manipulyatorları vasitəsilə yanalma əməliyyatını müstəqil şəkildə yerinə yetirmək mümkündür. Həmçinin ziyarətçilər 360 dərəcəlik ekranla nümayiş olunan videoda baş verənlərin birbaşa iştirakçısına çevrilirlər. Naviqasiya masasında ziyarətçilər Xəzərdə üzən gəmlərə marşrutu, xarici kommunikasiya və naviqasiyaları ilə tanışlıq fürsəti əldə edəcəklər. Tanker muzeydə həmçinin Böyük Vətən Müharibəsi illərində, eləcə də 1990-cı ilin 20 yanvar hadisələri zamanı Azərbaycan dənizçilərinin qəhrəmanlıq xianuması da yer alıb. Muzeydə Ümummilləli lider Heydər Əliyevin Azərbaycan Xəzər dəniz gəmiçiliyin inkişafına göstərdiyi misilsiz xidmətləri haqqında interaktiv kitab, Prezident İlham Əliyevin dənizçilik sahəsində həyata keçirdiyi 20-yə yaxın layihələri əks etdirən infomonitor var. Maraqlı eksponatlarla zəngin tanker muzey postpandemiya dövründə turistlərin ən çox üst tutacağı məkanlardan olacaq. Dövlət başçısına və birinci xanımə fədakâr Azərbaycan dənizçilərinin xatirəsinə ucaldılan heykəltəraşlıq kompozisiyası barədə də məlumat verildi. Bildirildi ki, əsərin müəllifləri xalq rəssamları Celhad Məmmədov və Əlibadullayev, memarı isə əməkdar memar Elxan Əsədovdur. Heykəltəraşlıq kompozisiyası dinamik fiqurlu dalğanı yaran gəmi pəri ilə təqdim edilib. Bu pər Xəzərdə gəmiçiliyin inkişafını simvolizə etməklə bərabər, həm də dənizçilərin enerji mənbəyi və həyatlarının ayrılmaz atributu kimi yaradılıb. Daha sonra Xəzər dəniz gəmiçilik qapalı səhmdar cəmiyyəti üçün inşa olunan yeni inzibati binanın açılışı olub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tədbirdə iştirak edib. Yeni inzibati bina ilə tanış olan dövlət başçısına məlumat verildi ki, burada ölkəmizdə dənizçilik peşəsinin qədimliyini əyani vasitələrlə, interaktiv təqdimatlarla ziyarətçilərə çatdıran 3 əsrin şahidi adlı muzey də yerləşir. Binanın inşası zamanı həm eksteryerdə, həm də interyerdə dənizçilik rəmzlərindən geniş istifadə olunub. Müasir texnoloji sistemlərə təciz olunmuş binanın bütün otaqlarında səmərəli fəaliyyət üçün hər cür şərait yaradılıb.